Yeni qanun layihəsi çap mediasına necə təsir göstərəcək inkişaf baxımından? Bilirsiniz ki, yazılı medianın, qəzetlərin son illərdə iqtisadi vəziyyəti obyektiv və subyektiv səbəblərdən çətin olub. Buna görə də Azərbaycan Prezidentinin sərəncamı ilə vaxtı ilə kütləvi informasiya vasitəsində dövlət dəstəyi fondu yarandı. Son illərdə isə yeni media agentliyi formalaşdı. Eyni zamanda cənab Prezidentin sərəncamı ilə yeni media haqqında qanunun qəbul olunması məsələsinə göstəriş verildi. Artıq media agentliyi xeyli müddətdir ki, bu qanun üzərində işləyir və bugün də Milli Məclisin 2 komitəsinin iclasında, birgə iclasında kib rəhbərlərindən bir yerdə qanun müzakirəsi keçirildi. Əvvəla dövlətimizin çap mediasını, yazılı mətbuatı hələ qoruyub saxlamaq istiqamətində gördüyü tədbirləri biz həmişə alqışlamışıq. Bunu çox minnətdarlıqla bildirmişik. Biz indi müstəqillik dövründə çap mediası, qəzetlər biznes strukturuna çevrilə bilmədi. Buna görə də qəzetlərin geniş maliyyə imkanları yoxdur. Reklam bazarında problemlər var. Satış obyektiv səbəblərdən xeyli azalıb. İndi yeni media, internet mediası daha çox yayılır. Bu baxımdan media agentliyinin də son vaxtlar atdığı addımlar qəzetlərin elektron versiyasının, onlayn versiyasının inkişafıdır və son deməli, müsabiqədə də bu nəzərə alındı. Qanunda da çap mediası ilə bağlı müxtəlif məqamlar önə çəkilir. Hələ ki, çap mediasının qorunub saxlanması istiqamətində qanunun da imkan verdiyi bir sıra məqamlar var. Bu baxımdan biz hesab edirik ki, bu çox dövlət tərəfindən yazılı medianın qorunub saxlanması üçün atılan addımdır. Bir sıra maddələr var ki, güman edirəm ki, onlar da yazılı medianın qorunub saxlanmasına kömək eləyəcək. Eyni zamanda burada ümumiyyən media subyektləri, jurnalistlərin fəaliyyəti, media reyestrinin yaranması məsələsi var ki, burada da jurnalistlər üçün müxtəlif imtiyazların olacağı barədə müzakirələr gedir. Amma indi obyektiv səbəblərdən qəzetlər artıq tarixin bir tarixə çevrilir və yəqin ki, bir neçə ildən sonra artıq bütün çap məhsulları artıq onlayn variantına keçəcək. Bu baxımdan Azərbaycan dövləti həmişə çalışıb ki, yazılı medianı mümkün dərəcədə ömrün uzatsın və bu baxımdan bugünkü qanunda da, müzakirə olunan qanunda da bu məsələlər öndədir və hesab edirəm ki, bunun üçün də biz təşəkkür edirik qanunu hazırlayanlara. Bugün fikirlər də səsləndi ki, doğrudan da bu qanun layihəsi üzərində böyük zəhmət çəkilib və informasiya texnologiyalarının inkişafı da nəzərə alınır. Çap mediası ilə bağlı xüsusilə hansı dəyişiklik sizin diqqətinizi daha çox çəkdi və Rəşad bəy, düşünürsünüz ki, əgər bu dəyişiklik qanun layihəsində qeyd olunubsa və onun icrası reallaşarsa, həqiqətən böyük dəyişikliklərin şahidi ola bilərik? Bilirsiniz, indi demək olmaz ki, çap məhsullarının və o deməli qəzetlərin biz hansısa inkişafına nail olacağıq. Çünki hamımız bilirik ki, bunun obyektiv səbəbləri var. İndi əvvəlki kimi ümumiyyətlə qəzetlərin abunə məsələsi, qəzetlərin satış məsələsi çox məhdudlaşıbdır. Düzdür, son vaxtlar müəyyən dərəcədə qəzetlərin dizaynı, görünüşü baxımından məhz media agentliyinin həm də dəstəyi ilə müəyyən dəyişikliklər olunubdur. Amma tarix öz işini görür və bu baxımdan media agentliyinin son deməli, son dəfə keçirdiyi müsabiqədə də yazılı mətbuatın, çap mətbuatının onlayn variantlarının inkişafı məsələsinə də diqqət ayrılıb, bunun üçün də ayrıca vəsait nəzərdə tutulub. İstər-istəməz biz nə qədər bunu arzulamasaq da yazılı çap mətbuatı
artık dediğim kimi tarixe çevrilmektedir. İndi bu kanunda müəyyən məqamlar şübhəsiz var ki, bu müəyyən dəstək həm maliyyə dəstəyi davam edəcək yazılı media üçün, həm də ümumiyyətlə jurnalistlər, jurnalist kateqoriyasına aid olan insanlar üçün müəyyən güzəşlərin nəzərdə tutulması, bütün bunlar da çap mediasına da şamil olunacaq. Rəşad bəy, son bir sualı ünvanlayayım, qısa cavab xahiş edəcəm sizdən. Azərbaycanda dövlət qurumlarının çap mediası təsis eləməsi qadağan olunur. Bu konkret nə deməkdir və nəyin aradan qaldırılmasına gətirib çıxardacaq? Əslində bu müstəqil medianın, müstəqil qəzetlərin inkişafı üçün bax bu maddə müəyyən şərait yaradacaq. Çünki biz vaxtilə dəfələrlə deyirdik ki, hər bir dövlət qurumu, hər bir nazirlik özü üçün qəzet təsis eləyib, özünün təbliğatını həmin qəzetlərdə aparır və abunələr yolu ilə yalnız öz qəzetini yayır. Bu baxımdan da müstəqil qəzetlərin, ölkənin ictimai siyasi həyatında rol oynayan qəzetlərə diqqət ayırmırlar. Bu deməli maddənin qanuna salınması imkan verəcək ki, müstəqil qəzetlər, çap məhsulları normal rəqabət şəraitində inkişaf edə bilsinlər. Mən bunu çox müsbət qarşıladım və vaxtı ilə də biz bu barədə çox danışmışıq. Çox mən sevinirəm ki, indi media haqqında qanun layihəsində belə bir maddə salınıbdır. Dövlət qurumlarına qəzet çap məhsulu, qəzet çap etmək imkanını məhdudlaşdırılır.